Xəbər verildiyi kimi, yeni növ koronavirus xəstəliyinin geniş yayılmasının qarşısını alınması, eləcə də onun törədə biləcəyi fəsadların minimuma endirilməsi məqsədi ilə 2020-ci il 14 iyun saat 00-dan 16 iyun saat 06:00-dək Bakı, Gəncə, Lənkəran və Sumqayıt şəhərlərinin Abşeron, Yevlax, İsmayıllı, Kürdəmir və Salyan rayonlarının ərazisində sərtləşdirilmiş karantin rejimi tətbiq ediləcək. Nazirlər Kabineti yanında operativ qərargahdan daxil olan məlumata görə, qeyd olunan tarixdə sərtləşdirilmiş karantin rejiminin tətbiq edildiyi 9 şəhər və rayonda yalnız ünvana çatdırılma xidməti göstərməklə apteklərin fəaliyyətinə icazə verilir.